Bildiyimiz kimi 11 ayın sultanı olan Ramazan ayını yaşayırıq və Ramazan ayının yaz fəslinə təsadüf etməsi, orucun təxminən 15 saata yaxın olması acılıq və susuzluğu daha çox hiss etdirir. Ramazan ayında orqanizmin ehtiyacı olan vitamin, mineral, karbohidrat, protein və yağlar yetərli miqdarda alınması isə vacibdir. Mütəxəssislər hesab edirlər ki, oruç tutanların özlərini daha gümrah hiss etmələri üçün imsak və iftar süfrələrinin dəyərli qidalarla zəngin olması təbii ki vacibdir və sağlamlığımız düzgün qidalanmamız önde olmak şartıyla. Ramazan ayında oruç tutmak hem bedenimiz hem de ruhumuz için bir temizlenmedir. Xüsusilə pandemiya zamanı immun sisteminin zayıflamaması için imsakta qidalanmaya mütləq dikkat etmek lazımdır. Eğer imsakta düzgün qidalansaq, gün ərzində hem su hem de enerji balansımızı korumuş olarak. Özümüzü yorğun ve halsız hissetmelik. Əksər insanlar imsak zamanı yemekten imtina edirlər. Lakin gün ərzində suya ve qidaya olan tələbatı ödemek için imsakta mütləq yemek lazımdır. Ramazan ayında oruç tutmaq sağlıq cəhətdən çox əhəmiyyətlidir. Amma bunu daha əhəmiyyətli eləmək üçün biz daha səmərəli, balanslaşdırılmış qidalanmalıyıq. Oruç tutan insanlarda biz nəyə diqqət edirik? Onlar bəzən bu qidalanmada düzgün etmirlər, nəyi düzgün etmirlər? Məsələn, tutaq ki, sahuru etmirlər. Bildiyimiz kimi bu günlərdəki oruç tuturuq, haradasa 5-ə qalmışa kimi sahuru etməliyik. Amma gecə belə deyə gecə yuxusuna xəlq atmaq istəmirlər, durmaq istəmirlər və sahur etmək istəmirlər. Halbuki Peyğəmbərimiz də deyir ki, sahurda bir bərəkət var. O cümlədən sağlıq nöqteyi nəzərdən də sahura durmaq çox böyük əhəmiyyət var. Ən azı 1-2 stəkan durub sahurda su içməyin öz böyük əhəmiyyət var. Mədədə olan turşu mədə möhtəviyyatını belə deyək neytrallaşdırır. İnsanlar tutumlu olması için sahurda yağlı yemeklerden ve hızmi çetinleştiren doyurucu qidalardan istifadə edirlər. Mütəxəssislər ise bunun düzgün olmadığını qeyd edir. Biz yağlı qidalar çox qəbul edirikisə, suya ehtiyacımız daha çox artır. Yəni görürük xəstə, oruç tutan şəxslər bəzən xaş mı deyək, aş mı deyək, yağlı aş mı deyək, onlar qəbul edirlər və nəticədə tutumlu olur onların dediği kimi, amma sonunda suya tələbatları artır. Çalışmaq lazımdır ağartı məhsullardan, xüsusən də duzlu olmayan ağartı məhsullardan, şit pendirdən, kəsmikdən, şor, mütləq protein balansını doldurmaq üçün yumurta qəbul eləmək çox yaxşıdır. Ondan sonra pomidor, xiyar, yəni su ilə zəngin olan tərəvəzlərin qəbul eləməsi daha məsləhətdir. Əgər bu bizim için tutumlu olmursa, paxlalı bitkilərdən sər-sər yemək daha məsləhət olar. Mütəxəssislər hesab edir ki, iftarda fasilələrlə qidalanmaq faydalıdır. İftar zamanı normadan artıq və fasiləsiz qida qəbul etmək ziyandır. Hətta gecədən səhər saatlarına kimi yeyən insanlar da var. Bu, tibbi baxımdan düzgün sayılmır. İftarda isə çalışmaq lazımdır mərhələli aralıq verməklə iftarı açaq. İlk olaraq, biz su ilə və yaxud xurma ilə aşmağımız daha məsləhətdir. Bir müddətdən sonra isə şorba və yaxud ana yeməyimizi yeyirik. Bir müddətdən sonra şirniyyatla çayımızı içə bilərik. Həm iftarda, həm sahurda çox yemək məsləhət görülmür. Belə Peyğəmbərimizin hədisində də bildirir ki, qida qəbul etdikdə üçdə birini qida ilə, üçdə birini hava ilə, üçdə birini isə su ilə doldurun. Ona görə gözümüz yeməyin arxasında qalmaq şərtilə qalxmalı. Bütün oruç tutanların Allah orucunu qəbul eləsin. Ramazan ayınız mübarək olsun. Uzun müddət ac qalan mədəni qəfildən yükləməməyi, yaxşıca çeynəmək şərtilə yavaş-yavaş yeməyi tövsiyə edir həkimlər. Ayşə Rzayeva, Elçin Rəhimoğlu, Gəncə.